hərən bir düşüncə tərzi var. Mən deyirəm bu sözü, birincisi. Bunu deyim, sonra keçin bu öz düşüncəmi deyəcəm. Mənim bir şey bayaqla söhbət, Teymur bəylə söhbət eləyəndə mən mövzunu, sözün arasına girmədim. Bu insanların, cəmiyyətin inandırılması, cəmiyyətin nə cürə çatdırılması söhbətində sən təsəvvürünə gətir ki, hələ də günü bugün tərtər haqqı hesabından məlumatı olmayan insanlar da var. Hətta ya bilmirəm onlar kimlərinsə maşasıdır, kimlərinsə quyruq buluyanıdır, bilmirəm. Deyir ki, əşi olub da, olub ki, belə olub da, olmasaydı belə olardı. Məni bilmir, ha, o adamlar məni bilmir. Məsələn, tanımır məni. O sözü deyəndə deyirəm ki, elə şey olur, deyirəm onda yaxşı. Dövlət başçısı, prezidentimiz müvafiq əmr imzalayıb və biz bəraət hökmünü alıb 19 nəfər və 3 nəfər də Elçin Allah qəni qəni rəhmət etsin bizdən öncə almışdı. Sonra rəhmətli Elxanla rəhmətli Mehman bəraət. Nəsə 21 nəfər edir. Deyirəm bəraət hökmü alıb. Nətər olur o? Bəraət alıblar ki, deyirəm bəli, biri mənim. Sən mənim qabımda durub nəyə başa salmağa çalışırsan ki? Bu bir. İkinciyə də qalan yerdə. Əgər bir insanlarımızda da çox şey asılıdır. Mən sənə burada çox söz deyə bilərəm. Bəs insanların düşüncəsi hardadır? Özlərinin öz düşüncəsi hardadır? Fikirləşmir ki, bu hadisədir, belə deyirlər. Mən heç vaxt yadımdan çıxartmaram ha. Heç vaxt yadımdan çıxartmaram o hadisəni ki. Tərtər rayon hərbi prokurorluğunda Lüt Ana Bülbül həyətdə bizi düzəndə, biz orada döyüləndə Tərtər rayon Kapital Bankının qabağı. İndi o araya reşotqaya bir belə bir şifer kimi bir şey çəkiblər. Göy rəngdə olur ya kapron. Ondan çəkiblər o üz bu üz görsənmir. Əvvəl orada TX reşotqaydı. Bankın qabağından duran, Kapital Bankın qabağında duran o prokuraturanın həyətini görürdü. Həmən o bizim cəmaət, mən Tərtərliyəm. Cəmaətimiz oradan durub daşın üstünə çıxıb, hündür yerə çıxıb bizə baxırlar. Və buradan deyirəm, onda oradan baxıb gözümüzü niyə döyürdünüz ki? Niyə döyürdünüz ki? Pis də olsa, yaxşı da olsa, bu sənin millətindir, bu sənin cəmaətindir, bu sənin elin obandır. O qədər insanların beynin yumuşdular ki, beyinlərə necə yumuşdular ki, cəmaət öz balasını belə qəbul eləmirdi. Balasının meydini qəbul eləmirdi. Bugünkü gündə həmən o insanı eləyənlər ki var idi, pulu qoy konvertin arasında buna orada, buna orada verirdi ki, kiri və s. və ilaxır. Bugün şəhidli statusu daşıyır. Həmən Babək Səmidli idi ki, üzr istəyirəm, həmən Babək Səmidli idi ki, tərtərdə məmə yiyəndən pəpə yiyəndən hamısına demişdi ki, bunların hamısı vətən xainidir, bunlar hamısı oğraşdır. Nəyə görə tərtərin ortasında mənim dədəmə çörə çatmasınlar, qaçsınlar desinlər ki, sən vətən xaininin atasısan? Niyə məni illərlə, neçə il ərzində təhdik adam elə bilib ki, mən sağam? Mən çıxan bir gün nə qədər məni tərtər cəmatı öldü bilib? Niyə öldü bilməli idi ki? Niyə mənim anam illərlə əziyyət, aylarla mənim nə öldümdən, nə qaldımdan xəbərsiz vəziyyətdə qalmalı idi ki? Xəbərsiz olmalı idi ki? Niyə? Səbəb nə idi ki? Niyə mənim anam gedib 70 yaşında meşox dartmalı idi? Mənim dədəm ürəyə xəstə adam, evdən qapıdan çıxıb çölə gedib bazardan bir şey almağa utanırdı, utanmalı idi. Niyə? Çünki çölə çıxanda qıraqdan barmağını belə göstərdilər axı ki, deyə vətən xaininin atası gəlir. Kim öyrətmişdi bu cəmaatı? Kim millətin başına yedirtmişdi? Niyə sən şəhid qədri bilənim? Ay şəhid qədri bilənim. Sən şəhid qədri bilirsən, utanmaz-utanmaz əlində qərənfil. Şəhidlər xiyabanda fırlayıb mikrofonları yığıb başına, ay Zakir Qaralov. Deyirdin ki, tərtər haqqı hesabındadır. Ölkənin baş prokuroruydun sən. Elə millətin başının birində yeyənlərin biri sən idin. Niyə prezidentə imeyini gedib heç kəs düzgün məruzə eləmir? Səbəb nədir ki?
Niyə məruzəni düzgün eləmirsiniz ki? Bu da aprel döyüşüdür. Prezidenti alladasınız. Aprel döyüşündə alladdınız. 2017 tərtərak hesabında alladdınız. Allad allada gedirsiniz. İndiyə nə qədər mən, bax, günü bu günü türmədən çıxıb gələndən mənlə kim maraqlanıb? Kimi heç kəsi deyə bilmərəm, sırf özümdən danışıram. Bir dənə mənlə maraqlanan, səhətimlə maraqlanan, canımla maraqlanan bir dənə dövlət qurumu, o da dövlət təhlükəsizlik xidmətidir. Tərtər rayon dövlət təhlükəsizlik xidməti. Hər dəfəsində maraqlanıb, əzəmi nəyəsə ehtiyacın olar. Əzəmi səhətin nətərdir. Çünki görüblər də, onlar uşaqlı, mən 9 aydan yuxarı hamımız orada qalmışıq. Mövzusunda mənim dilim ağzım yananda, ay Hikmət, balan ölsün, ay Temur, balan ölsün, məni açsız, dişlərimi çəkib, məni pis bir vəziyyətə qoyanda, siz qoydunuz, birin, o gün həkimi danışır ki, biz getdiyoruq, ki, belə elədi, yalanca balan ölsün, əgərsən, balan ölsün, bizə göstərdiyin xidmətdən, elə Allah təala nəsib eləsin, öz balana göstərəsən. Sən balana, bizə nə xidmət göstərmisən? Mənim yaramı da, mənim ağzımın da sağalması da, canımın sağalması da, mənim davamı dərmanımı da dövlət tərkəsində xidmət elədi. Mənim ağzıma birinci suyu verən də dövlət tərkəsində xidmət oldu. Yeməyimi, işməyimi verən də oldu. Siz nağardınız? Hələniz bir tərəfdə burnunuzun suyunu ağırdınız. İndi çıxıb efirdən deyirsiniz ki, biz yaralı, iki mən, nədir? Xanlar Vəliyev gəldi, əmir verdi, tip xidməti tökülüşdü tərtərə. Ya siz nəyə gəlmişdiniz? Deyim də siz nəyə gəlmişsiniz? Ölməyib ölməyə hazırlaşanı da öldürmüşsünüz. Bir dənə yaralıyın, yaralının yarasının üstünə bir dənə dərman çəkməmişsiniz. Apardığınızın biri də muşriqdir, aparı kravata bağlamışsınız. Siz nə edəmsiniz? Nağarmısınız? Üzr istəyirəm. Biraz səbir ol. Bir dənə söz deyim. Hər kəs bilir, yəni Azamın sözünü mən də təsdiq edirəm. Yəni dövlət qurumlarından yeganə o qurum olub ki, yəni biz çıxandan sonra bizə o dəstəyi onlar göstərdi. Yəni bu olan şeydir, danışmaqda elməlidir. İkinci də ki, mən başqa şey gətirmək istəyirəm. Bu mövzuları təkrar-təkrar danışmaq üçün biraz şeydir, Azamdan başqa şey demək istəyirəm. Mən orada bir dənə məhkəmə prosesində şahid oldum ki, hətta orada 708-də işgəncə yerində Aran qəsəbəsində Azamın gör nələr baş verirdi, dəhşətdir. Kişini kişiyindən evləndirirmişlər, yataq yaradıblar, kişi birinə qadın paltar geyindiriblər, birinə şey eləyiblər, lümlüt bir otağa salıblar, başlayıblar, bunlar bir-birindən şey, münasibətdə olsunlar, məcbur eləyiblər ki, bir-birini zorlasınlar, başa düşsəm, bu alçaqcasına, bunu nəyə görə, yəni bu qədərmi, deyirlər biz əmr elə yerinə yetirmişik, bu əmr yerinə yetirmək deyilir, bu Azərbaycanın ləyaqəti ilə oynamaqdır. İkinci, orada bir dənə Tural da məhkəmədə idi, təsdiqlədi, orada bir nəfər başçıcı var idi. Deyir oradakılar, oradakılar, o kütür kinolara baxmışsınız da, Azamın, orada PKK-çılar belə şallı-mallı şeylər geyinirlər, başlarını belə başqa cür formada da, terrorçular. Yəni deyir, o formada geyinən insanlar da vardı, hətta onu təsdiqlədi bir dənə başçıcı. Mən üzr istəyirəm.